Qarabağdaşı qondarma rejimin keçmiş xarici işlər naziri David Babayand sosial şəbəkələrdə açıqlama verərək Azərbaycan tərəfinin tələbi ilə araşdırma üçün könüllü təslim olmaq qərarı verdiyini bildirib. O bu gün Şuşaya gedəcəyini qeyd edib. Mən Azərbaycanın qara siyasətinə düşmüşəm və Azərbaycan tərəfi müvafiq araşdırma aparılması üçün Bakıya gəlməyimi tələb edib. Bu gün Xankəndindən Şuşaya getmə qərarına gəldim.